5-ci Ümum Dünya Mədəniyyətlər Arası Dialog Forumu çərçivəsində 4-cü Nazirlər Görüşü keçirilib. Dəyərli masa formatında təşkil olunan tədbir dəqiq transformativ fəaliyyət üçün mədəniyyətlər arası dialogun səfərbər olunması mövzusuna həsr edilib. Dünyada baş veren qarşı durmalar, zorakılığın aradan qaldırılması, əməkdaşlığın qurulması, turizmin inkişafı və s. Müzakirələrin əsas qayəsini bunlar təşkil edirdi. Mədəniyyət Naziri Əbülfəz Qarayev vurğuladı ki, Bakı forumu sülhə köklənən bir dünya arzuluyor. Ümumdünya Mədəniyyətlər Arası Dialog Forumu BMT-nin illik hesabatında əsas platforma kimi qeyd olunub. Get-gedə forumun mövzusu xeyli dəyişir və tədbirin mövzusu mövcud dünyanı narahat edən məsələləri əhatə edir. Mədəniyyətlər Arası Dialog bir tələbdir. Forum sülhə əsaslanan dünyanın qurulması məqsədini güdür. 5-ci Ümumdünya Mədəniyyətlər Arası Dialog Forumu işini dayanıqlı inkişaf məqsədləri üçün tərəfdaşlığın qurulması mövzusunda beynəlxalq təşkilatların yüksək səviyyəli görüşü ilə davam etdirdi. İqtisadiyyat Nazirinin müavini Sevinç Həsənova Azərbaycanın dayanıqlı inkişaf məqsədlərindən nail olmaq üçün vacib addımlar atıldığını qeyd etdi. Azərbaycan hökuməti dayanıqlı inkişaf üzrə əlaqələndirmə şurası yaradıb və bu qurum aktiv fəaliyyət göstərir. Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyası hazırlanıb. Konsepsiya açıq müzakirəyə çıxarılıb və yekun sənəd maraqlı tərəflərin rəy və təklifləri nəzərə alınmaqla ərsəyə gətirilib. BMT-nin inkişaf proqramının İstanbul Regional Mərkəzinin dayanıqlı inkişaf üzrə qrupunun rəhbəri George Buma isə sosial bərabərsizlik mövzusuna toxunub. Dünyada 1,6 milyard insan maliyyə xidmətlərindən məhrumdur. Sosial bərabərsizliyin yaranması ilə bağlı iqtisadçılar müxtəlif versiyalar irəli sürür. İqlim dəyişikliyi, coğrafi amil, idarəçilik və s. səbəblər sosial bərabərsizliyi yaradan amillərdir. Biz sosial bərabərsizliyin mövcud olduğu cəmiyyətləri, icmaları aşkarlamalıyıq. Siyasi sistemlər, hökumətlər sosial bərabərsizliyi aradan qaldırmalıdırlar. Forum aralıq sesiyalarla işini davam etdirib, müzakirələrə sabah yekun vurulacaq. Elman Bakubi, Aytən Əhmədova, Ülviyə Zülfüqar, ATV Xəbər.